açığı söhbete başlayalım. Karşılayın Sevinç Osman kızı. Akşamınız iyi. Bugün stüdyomuzda hamı gençti. Ve ben bütün gençlerimizi ve özünü genç hesap eden hamını algışlayıram. Bugün biz gençlerden ve onların problemlerinden danışacağız. Ve bu meseleleri Azerbaycan'da genç kim sayılır? Genç olmak için sizin yaş haddiniz ne kadar olmalıdır? Ve gençlerin inkişafı için Azerbaycan'da şərait var mı? Bütün bu meseleleri biz iki genç liderle müzakirə edeceğiz. Qarşılayın bizim ilk oponentimiz milletvekili Ceyhun Osmanlı'dır. İkinci liderimiz isə Azərbaycan Avropa Hərəkatının lideri Ramin Hacılı. Hoş gəlmişsiniz. Buyurun əyləşin. Biz elə gənc-gənc deyirik bayaqdan və mən özüm də şəxsən böyük məmnuniyyətlə özümü gənclərə aid eləmək istərdim, amma bilmirəm bu mümkündür, mümkün deyil. Bəlkə siz mənə deyəsiniz. Rəsmi yaş həddi nə qədər sayılır? Bir mənəvi yaş həddi var. Siz ömrünüzün sonuna qədər ruhunuz gənc olduğu müddətcə, gənclərin yanınızda olduğunuz müddətcə, gənclərə dəstək vermək istədiyiniz müddətcə gəncsiniz. Ceyhun Osmanlı 1982-ci ildə Bakı şəhərində anadan olub. 2005-ci ildə Bakı Dövlət Universitetini bitirib. 1999-cu ildə Azərbaycan Könüllülər İctimai Birliyini yaradıb. 2005-ci ildə İrəli Gənclər Hərəkatının həm təsisçisi və sədri olub. Azərbaycan Gənclər Təşkilatları Milli Şurasının baş katibi 2010-cu ildən Milli Məclisin deputatıdır. Amma bir də bu qanunvericiliyi var ki, hal-hazırda Azərbaycan qanunvericiliyi yaş həddini 14-29 olaraq müəyyənləşdirmişdir. 14-29? Bəli. Siz nə qədər yaşınız var? Mənim yanvarda 30 yaşım oldu. Ramin, siz neçə yaşınız var? 28. 30 olacaq, sizin isə 28 yaşınız. Yəni, siz hələ ki, cavan sayılırsınız. 2 ildən sonra 30 yaşım olacaq. Qanun mənə cavan saxlayır. Ramin Hacılı 1983-cü ildə Füzuli rayonunun Arayatılı kəndində anadan olub. 2006-cı ildə Azərbaycan Dövlət İqtisad Universitetini bitirib. 2005-2006-cı illərdə Dalğa Gənclər Hərəkatının sədri olub. 2006-cı ildən Demokratik İslahatlar Partiyasının Gənclər Təşkilatının sədridir. 3-cü Gələcək Jurnalının baş redaktorudur. Azərbaycan Avropa Hərəkatının prezidentidir. Görürsən, nə problem, nə dəyişəcək? Heç nə. Heç yəni, bu gedişdən heç nə, amma ola bilər ki, hər hansı bir hadisələr baş versin və nəyisə dəyişsin. Amma əslində... Yəni siz hələ də Gənclər Təşkilatının lideri, yaşını, üzvü, bu məsələyə heç bir təsir artıq olmayacaq. Bu yaşdan mən artıq heç bir Gənclər Təşkilatında demək olar ki, təmsil olmuram, bir partiyada qalmışam, Demokratik İslahatlar Partiyasının Gənclər Təşkilatının sədri kimi. Gənclər Təşkilatının sədrisiz. Bəli. Və bilmək olmaz ki, bəlkə 6 aydan sonra oradan da, belə deyək, Siyasi Şuranın həm də üzvüyəm və Siyasi Şurada yalnız fəaliyyətimi davam elətdirdim. O, bu demək deyil ki, yəni, mən artıq gənc sayılmıram, heç bir təşkilatı təmsil olunmuramsa. Sadəcə, yəni, bu qanun özü də bilirsiniz nədən ötürdü. Yəni, məsələn, ipoteka kreditini müəyyənləşdirəndə və yaxud da hər hansı bir normalar, qanunlar qəbul edəndə bilinsin ki, bu hansı yaş həddində olan insanlara şamil ediləcək. Ondan ötürü formalaşdırılıb. Əslində, gənclik yaşını müəyyənləşdirmək üçün xüsusi bir ölçü vahidi yoxdur. Çox sağ ol, təşəkkür edirəm. Ceyhun, siz keçən həftə çox nümayişkarına surətdə bir jest etdiniz. İrəli hərəkatını rəhbərlikdəki komandanızla bərabər tərk etdiniz. Və cəmiyyətə bir mesaj verdiniz. Mən bu mesajın nə olduğunu özünüzdən eşitmək istəyirəm. Və kimə ünvanlanır bu mesaj? Ümumiyyətlə, biz düşünürük ki, gənclik müasirlik deməkdir. Gənclik yenilənmə deməkdir. Və Churchill'in bir məşhur sözü var, vaxtında gedə bilmək. Və biz hər zaman bu fəlsəfənin tərəfdarı olmuşuq ki, bir gənclər təşkilatının üzvü o təşkilata gəldiyi və o təşkilatda fəaliyyət göstərdiyi zaman inanmalıdır ki, o günün birində o təşkilatın sədri ola bilər. Və bu baxımdan irəli, bugün 24 min irəli üzvü bu qurultay sayəsində artıq bu ideyaya inanır. Söhbət demokratiyadan gedirsə, söhbət müasirləşməkdən gedirsə, bunu qonşuda axtarmaq yerinə, xaricdə axtarmaq yerinə ilk növbədə özümüz bu iradəni özümüzdə daşıyaraq özümüz özümüzü müasirləşdirməyi bilməliyik və ilk növbədə əgər bir təşkilatın üzvləri olaraq bir təşkilat qurmuşuqsa və o təşkilatın nizamnaməsini yazmışıqsa və mən hesab etmirəm ki, sadəcə bir təşkilatın öz nizamnaməsinə riayət etməsi bu qədər qeyri-adi bir hadisədir. Və sözün düzü, suallar verildiyi zamanda media nümayəndələri tərəfindən... Çox sağ ol,
Ceyhun, mən çox özür istəyirəm, mən sizi burada kəsməliyəm, amma hər halda bir sualımı dəqiqləşdirmək istəyirəm. Kimə, daha kimə mesajıydı? Çünki bizdə burada bir çox gənclər təşkilatı oturur, nümayəndəsi var. Burada maşallah hamısı gəncdir, amma mən təəssüflə qeyd edirəm ki, hələ də Azərbaycanda, bunu müsahibələrimdə də qeyd etmişəm, yaşı 35, 40, 50, hətta 55 olan gənclər və uşaq təşkilatı sədrinə rast gəlmək mümkündür. Və biz hesab edirik ki, yəni Azərbaycan qanunvericiliyi hər hansı bir yaşda insanın qeyri-hökumət təşkilatı fəaliyyəti ilə, ictimai fəaliyyətlə məşğul olmasını məhdudlaşmır. Amma söhbət gəncdən gedirsə, söhbət gənclər təşkilatından gedirsə, bunun üçün bir meyyar formalaşmışdır və ən azından hər hansı qeydiyyatdan keçmiş qeyri-hökumət təşkilatının nizamnaməsi tələb edir ki, o təşkilat qurultay keçirməlidir. Çox sağ ol, təşəkkür edirəm. Biz sizə əlavə vaxt borcluyuz və biz bu vaxtı qaytaracaq. Sizin bu deyilənlərə münasibətiniz? Əslində, çox yaxşı addım idi. Bu addımı biz, mən bir il Dalğa Gənclər Hərəkatına sədirlik elədim. Bir ildən bir az çox, neçə ay çox. Və Dalğa Gənclər Hərəkatının həm təhsillərindən biri olmuşdum, fəaliyyət göstərirdim. Universitetdə bitirmişdim, fikirləşdim siyasi kariyeramı Dalğa Gənclər Hərəkatından kənarda qurmalıyam. Çünki biz bəyənləmişdik ki, biz siyasi yox, ictimai təşkilatı. Ona görə Dalğa Gənclər Hərəkatının sədirliyindən istifa verdim. O zaman bu hal, yəni yadımda 2006-cı ildə çox yazıldı, deyildi. Və mən Dalğa Gənclər Hərəkatında sadəcə bir sıravi üzv kimi qaldım. Bugünə qədər də yəni bir üzv kimi qalmışam. Xaric etməyənə qədər də qalacam, yəqin ki, xaric etməzlər. Belə, yəni bu çox yaxşıdır və özüm eləmişəm deyə hər halda təqdir edilmiş. Sizcə bu nümunə daha kimlərə, daha hansı instansiyalara ola bilsin ki, nümunə olmalıdır, təqdir edilməlidir? Bilirsiniz, mən təhsil sayəsindən biraz maraqlanıram. Bir məktəbə getmişik biz, görürük ki, yaşı 90-a yaxın müəllimlər var. Yaşı 80-dir, 60-dır, 75-dir və s. Bu qoca müəllimləri nəyə görə işdən çıxartmırsınız deyə məktəbin direktoruna sual verəndə, o dedi ki, mən onu işdən çıxartsam, o infarkt keçirər. Yəni, o insanlara, belə deyək, psixoloji olaraq bu addımlar təsir eləyə bilər deyə düşünürəm. Ki, Azərbaycanda elə insanlar var ki, onlar düşünürlər ki, hər hansı bir oturduqları kresludan dursalar və ya dəyişsələr, bilirsiniz, dəyişiklik cəmiyyət üçün, fərd üçün hər zaman qorxulu görünür. Qorxurlar və bundan bəlkə sarsıntı keçirə bilərlər. O insanlar üçün bu nümunə ola bilər deyə düşünürəm. Çox sağ təşəkkür edirəm. Ramin təhsil sektorunun adını çəkdi. Siz hansı sektorlarda bu cür islahatın keçirilməsini görmək istərdiniz yaş həddi ilə bağlı? Ümumiyyətlə, bunun üçün bir mənalı meyyar yoxdur. Orada yaş yox, əsasən keyfiyyət, əsasən peşəkarlıq öndə olmalıdır. Məsələn, götürsək ki, bir ara 65 yaş həddi meydana gəldi, üzr istəyirəm. Və burada, məsələn, universitetlərdən birdən-birə, məsələn, yaşı 65-dən çox olan müəllimlərin kənarda qalması və s. Məsələn, mən bilirəm ki, bugün Harvard Universitetində yaşı 70-dən çox olan kifayət qədər çox müəllimlər var. Yəni, onlar demək olar, ömrünün elə vaxtındadırlar ki, onlar məhz elə indi onlar öz bütün həyat təcrübələrini gənclərə transfer etməyin, bilikləri paylaşmağın vaxtıdır. Amma əlbəttə söhbət idarə etməkdən gedirsə, idarə etmədən gedirsə, orada əlbəttə ki, gənclərəşmə olmalıdır. Mən sevinirəm ki, hal-hazırda dövlət qulluğu haqqında qanuna əsasən yeni əlavələrə əsasən artıq 65 yaş həddi məsələsi tətbiq olunmağa başladı və mən çox ciddi şəkildə biz bunu yəqin ki, izləyirik səhiyyə sektorunda, təhsil sektorunda, digər dövlət qulluğuna sahələrdə bu proses gedir. Aydın, çox sağ ol, təşəkkür edirəm. Mən üzr istəyirəm, bir balaca remark edim. Deməli, mən demirəm, 65 yaşına çatan hər kəsi xaric eləmək lazım. Demək istədiyim odur ki, məktəb direktoru mənə demir, bu yaxşı müəllim olduğuna görə bunu saxlayırıq. Deyir ki, mən bunu işdən xaric etsəm, ürəyə partiyar ölər. Yəni, kresloya olan həvəsdən burada söhbət gedirdi, ona görə onu misal çəkdim. Yəni, təbii ki, müəllimlərin yaş senzini qoymaq və onlara bunu çox kəskin şəkildə tətbiq eləmək nə qədər düzdür, nə qədər düzdür, yəni o sahə mənim ixtisasım Amma hər halda mən təhsil mövzusunu davam elətdirmək istəyirəm. Azərbaycan hökumətinin mübarizə aparmağa çalışdığı sahələrdən biri də təhsil sektorudur və təhsildə rüşvət xorluqdur.
Ama bu eyni zamanda elbette ki orada təhsil alan tələbələrin və gənclərin də üzərində düşür. Mənim maraqlıdır ki, bu məsələ kömək etmək üçün siz hansı işləri görürsünüz yaxud görməyə çalışırsınız? Əvvəla qeyd edeyim ki, Azərbaycan hökuməti o sahədə səmimi deyil. Yəni illərdir bir belə deyək dekan əvəzi və yaxud da zam dekan deyirlər, dekan köməkçisi. Bugün mən oxudum, həbs olunub Bakı Dövlət Universitetinin hüquq fakültəsində. Yəni o elə bir yerdir ki, Bakı Dövlət Universitetinin hüquq fakültəsi, yəni Azərbaycan üçün çox əhəmiyyətli yerdir, keçid balı da yüksəkdir və s. Məhəmməd İmanlı deyə bir nəfər var idi. Ondan bizə bir haradasa 20-yə yaxın şikayət daxil olmuşdu. Hər dəfə də biz o şikayətləri Abel müəllimə deyirdik ki, o tələbələrlə müxtəlif vasitələrlə problemlər yaradırdı. Bugünə qədər qabağıma bir tələbə çıxmayıb ki, bu verilişdən sonra inşallah çıxar ki, desin ki, bu müəllim yaxşı müəllimdir. Amma bugünə qədər ona qarşı heç bir tədbir görülmürdü. Belələri yüzlərlədir. Və biz bir dəfə hətta bunu siyahısını müəyyənləşdirdik, siyahı göndərdik və s. Qaynar xətt işlətmişik Təhsil Nazirliyində, orada daxil olan şikayətlər əsasında. Məsələn, biz bir çox ciddi faktların üstünə çıxmışdıq. Prorektor deyir ki, filan tələbənin qayıbları var, amma biz jurnalı ondan qabaq götürmüşdük, kopya eləmişdik deyə. Mən jurnalın kopyasını çıxartdım ki, qayıblar yoxdur, sonradan yazılıb. Yəni, bu cür insanlar var. Yəni, yaşlı kifayət qədər böyük, adam bilmir nə desin. Amma tədbirlər bir sizinə bax görülür. Məsələn, artıq evində 1 milyona yaxın pul olanda. Məhəmməd İmanlı. Yəni, bu artıq təhlükə yaradır kimsə üçün və deyir ki, onu aradan qaldırmaq lazımdır. Yəni, tələbəni sevib də heç kim əməliyyat eləmir və bu halları çoxaltmaq lazımdır. Xüsusən də təhsildə, səhiyyədə, yəni korrupsiyanın qarşısı alınmadan Azərbaycan gəncinin inkişafından danışmaq mümkün deyil. Yəni, mümkün olmayacaq. Aydın, çox sağ olun, Ramin. Bizim sizə vaxtımız, biz sizə vaxt borcluyuz. Ona görə mən bu sual dəqiqləşdirmək istəyirəm. Yəni, sizin bir gənc təşkilat olaraq, bir gənc olaraq, yaxud gənclər təşkilatının sədri olaraq belə bir imkanınız varmı ki, bu məsələni qaldırmaq və onun ciddi həllinə nail olmaq? Bir yüzlərlə tədbir eləmişik bununla bağlı. Nə bilim, Təhsil Nazirliyi ilə danışmışıq, qaynar xətti 2 il işlətmişik. Orada daxil olan şikayətlər bu gün də durur. Yəni ki, o şikayətlər əsasında təbii ki, nə qədər tələbə bərpa olundu, nə qədər hüquqi pozulmuş tələbənin hüquqları bərpa olundu. Yəni, mən bilirəm ki, bu məsələ ilə ATGT-lər də məşhur olur, məsələ ilə İrəli də məşhur olur. Hamısından da xəbərim var, hər bir şeyindən maraqlanırıq. Amma məsələ burasındadır ki, hansı formada olur? Biri var, məsələn, bizə bir şikayət daxil olub, məktəbdə müəllimdir. Biz o müəllimin barəsində şikayəti göndərəndə Təhsil Nazirliyi. Təhsil Nazirliyi deyir, mən ona gücüm çatamıyorum. Niyə? Çünki o müəllimin oğlu filan yerdə müdürdür. Və ya atası filan yerdə filandır. İrəli onu həll eləsə necə həll eləyəcək? Onu belə də, yəni, ayıbdır da, eləmə bunu. O da deyəcək, hə, yaxşı. Yəni, şey formada yox. Yəni, onun üstündən gedərək yox. Niyə? İntizam formasında yox. Hə, də, çünki oğlu filan yerdə işləyir və ya atası və ya... Gəlin, bunların hər halda İrəli özündən soruşaq. Çox sağ təşəkkür edirəm. Mən istəyirəm biraz. Mən istəyirəm debat olsun da, yəni. Necə həll edirsiniz, Ceyhun? Ümumiyyətlə, biz hesab edirik ki, rüşvətlə mübarizənin ən yaxşı yolu rüşvət verməməkdir. Rüşvətlə, ümumiyyətlə, dünyada iki halda effektiv mübarizə aparmaq olar. Birincisi, rüşvəti biri almaq istəmir, verən zorla vermək istəyir, o zaman rüşvət vermək istəyəni məsuliyyətə cəlb edirsən. Biri də var ki, rüşvət verən vermək istəmir, alan zorla almaq istəyir, bu zamanda rüşvət alanı məsuliyyətə cəlb edərsən. Amma o halda ki, rüşvəti alan da, verən də ikisi də məmnundur, bunda mübarizə aparmaq həddindən artıq çətindir və ali məktəblərin təcrübəsindən qeyd olundu. Məcbur deyil ki, hansısa müəllimlə tələbə o sövdələşməsini auditoriyanın içində aparsın. O, hər hansı kənar bir yerdə də o sövdələşməni apara bilər. Və irəli olaraq düşünülür ki, rüşvətlə mübarizənin ən yaxşı yolu odur ki, yeni vətəndaş obrazı formalaşdıraq. O vətəndaş ki, rüşvəti özünə təhqir bilsin. O vətəndaş ki, rüşvəti almağı da, verməyi də cinayət hesab eləsin. İlk növbədə özünə qarşı mənəvi olaraq təhqir hesab eləsin. Hər halda biz burada, Ramin, bir neçə faktın adını çəkdi. Amma sırf institusional zəmində sual versəniz, məsələn, İrəlinin hüquq mərkəzi var ki, onlarla şikayəti araşdırıb, məsələ qaldırıb və onların əksəriyyətində həllinə nail olubdur. Və siz gəncləri ümumiyyətlə dəstəkləyirsinizmi, həvəsləndirirsinizmi buna ki, əgər bunların şahidi olurlarsa, yəni, həvəsləndirmək deyəndə biz düşünürük ki, biz gəncləri ona həvəsləndiririk ki, və ümumiyyətlə həvəsləndirmək yox, bu normal həyat tərzinə çevirilməkdir, rüşvət vermək olmaz bir qayda olaraq. Çox təşəkkür edirəm.
dünya praktikasına baksaq, yani iki de misal çəkmiyorlar, bir SSR'ni, bir Almanya'nın ki, yeni insan modeli yaratmağa cəhd edib. Hitler Almanyası və Sovetlər Rusiyası. Bunu Azərbaycanda eləmək çox uzun prosesdir və mümkünsüz prosesdir. Gərək bunun üçün çox qəddar bir diktator olsun falan, yəni biraz çətin məsələdir onu təbliğatla eləmək. Uzun sürə məsələdir. Amma qısa bir yol var. Qısa yolundan ibarətdir ki, hüquqi dövlətə keçid üçün qanunlar dövləti tətbiq eləmək. Yəni qanunlar dövləti modeli. Bu nədir? Məsələn, Gürcüstanda Saakaşvilinin elədiyi. Kim belə deyək də qanunu pozdusa, ən sərt formada həmin insan cəzalandırılır. Hı hı. Heç bir gözünün yaşına, yaşına, nə bilim, cinsinə, irqinə, heç nəyə məhəl qoyulmadan cəzalandırılır həmin adam. Hı hı. Və bu qanunlar dövlətinin tətbiqi nəticəsində insanlar tərbiyələnir, qanun tərbiyələndirir və vərdişə keçir. Necə ki, Sovet dövründə bəzi vərdişlər təlqin edildi. Hı hı. Bunu qanun vasitəsilə təlqin eləmək daha realdır. Hı hı. Və insanlar artıq biləndə ki, mən rüşvət alsam, filan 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 idarələr bizim evimizə gələ bilər, həbs eləyə bilər, filan nümunə və s. Yəni insanlar indi bizim artıq, gördüyümüz nümunələr kifayət deyil. Biz indi korrupsiya ilə bağlı nələr baş verir? Məsələn, rüşvətin adı hörmətdir, ikinci adı da halallıqdır. Yəni mübarizənin nəticəsi budur. Azərbaycan, müasir Azərbaycan gənci məsələn deyir ki, həcc ziyarətində gedirlər daş atmağa. Deyir ki, mən qocayam, daş ata bilmirəm, ala bu daşı at. Yanındakı deyir ki, halallığım ver. Çıxardın ona rüşvət verir ki, mənim yerimə get daş at şeytana. Yəni çox sağ ol, təşəkkür edirəm. Biz kiçik fasilələr alırıq. Az sonra bilirik. Və biz gənclər və onların problemlərini müzakirə edirik. Son cavab sizinki idi. Ona görə sual vermək növbəsi sizindir. Buyurun. Gənclər Klubu İctimai Birliyinin üzvü Quliyev Pərvin. İlk öncə mən bu söhbətə münasibətimi bildirmək istəyirəm. Bizə Gənclər Klubunun yaradıcısı Zaur Əkbər olmuşdu. Və iki ay öncə Zaur Əkbər də seçki nəticəsində postunu Asif bəy Orucuya vermişdi və bu gəncin yetişməsi üçün böyük imkanlar yaranmışdı. Və rüşvət məsələsinə toxunmaq istəyirəm ki, bu sistemdə köklü dəyişiklik olmadan hansısa bir gəncləri rüşvətdən yayındırmağa, təhrik eləmək bir qədər də effektiv nəticə verməyəcək. Və bunu bilmək istəyirəm ki, sistemdə köklü dəyişmək olmadan siz əminsiniz ki, yeni bir insan modeli yaratmaqla rüşvətin həllinə nail ola bilərsiniz. Necə mədəbəyə lazımdır ki, sizin dedikləriniz səmərə versin həqiqətən də? Ümumiyyətlə, bilirsiniz necədir, Azərbaycanda çox istifadə olunur belə geniş ifadələr, sistem, məsələlər və s. Amma mən tərəfdarıyam ki, hər bir konkret məsələyə konkret münasibət bildirirsən. Məsələn, əgər siz məsələn, bir gəncin inkişafından söhbət gedirsə və onun, deyək ki, xaricdə təhsil. Bugün xaricdə təhsil dövlət proqramı var və hər il yüzlərlə gənc bundan istifadə edərək, məhz dövlətin elan etdiyi proqramdan istifadə edərək üzünü xaricə tutur, xaricə təhsil almaq üçün. Deyək ki, bugün Azərbaycan... Yüzlərlə yoxsa onlarla hər il? Yüzlərlə, yüzlərlə. Təxminən sırf xaricdə təhsil dövlət proqramı çərçivəsində ildə orta hesabına 300 gənc xaricə təhsil almağa göndərilir dövlət hesabına. Və ya bugün Azərbaycanda, məsələn, hər bir ölkədə olmayan bir imkan var. Deyək ki, hamı üçün olan orta təhsil, pulsuz orta təhsil. Kimi ki, dövlətin təklif etdiyi pulsuz orta təhsil qanı etmir, özəl təhsil imkanları mövcuddur. Hamı üçün pulsuz ali təhsil. Kimi qanı etmir, özəl ali təhsil mövcuddur. Bunlarla da kifayətlənmirsənsə, buyur dövlət hesabına xaricdə təhsil al. Bu imkanlar mövcuddur. Amma əlbəttə ki, bunların bərabərində hansısa Ramin bəy də qeyd etdiyi kimi xırda hallar olur. Məsələn, rüşvət kimi hallar, şəxsi olaraq hansısa universitetin hansısa dekanı. Amma bayaq Ramin bəy bu suala gözəl cavab verdi. Yəni, bugün Məhəmməd İmanlı təcrübəsi göstərir ki, gedən bir proses var. Mübarizə prosesi var. Çox sağ ol, təşəkkür edirəm. Buyurun. Sahil Nağzadə, İrəli İctimai Birliyinin üzvü. Əgər bir gənc, tələbə bir gənc ilin 6 aya dərs oxumursa və dərslərdən yayınırsa və 6 aydan sonra gəlib valideyninə bildirirsə ki, mən
qiymət ala bilmirəm, müəllim mənim qiymətimi kəsir və valideyn bunun təhsili üçün, qiyməti üçün pul verirsə, burada günah birbaşa valideynlədir. Çingiz Abdullayevin gözəl bir sözü var ki, yeganə valideynlər bizdədir ki, öz övladlarının təhsil almaması üçün pul verirlər. Və mənim sizə sualım bir olacaq ki, dalğa gənclər hərəkatı olaraq təhsildə rüşvətin qarşısını almaq üçün hansı işlər, addımlar atmışsınız? Çox maraqlıdır sizin sualınız barədə, mən bayaqdan fikirləşim. Yəni siz deyirsiniz ki, mən Çingiz Abdullayevin məsəlinə bir amma siz deyirsiniz ki, yəni o müəllim ki götürür, onun günahı yoxdur, təmizdir. Günah valideynlərdir ki, valideyn. Çünki valideynlərdir ki, valideyn 6 ay görür ki... Siz təhsil nazir olmağa layiqsiz. Bravo. Buyurun, cavabınız. Valideyn, məsələn, oğluna deyir ki, olan olub. Mən bu övladı oxutmasam, qonşular, qohum əqraba deyəcək ki, bir uşağın oxuda bilmədi. Neyniyim, ay bala sənin üçün? O da deyir ki, bir yolu var, filan kəsə, filan qədər pul vermək. Yox, əgər desək ki, o yolu yoxdur, valideyn təbii ki, deməyəcək ki, yəni, deyir, bizdə valideynlər deyir, qoy, bizim bir qohum var, filan elmər akademisi, qoy, zəng eləyim, onu o tapışırsınız. Yəni, valideyn belə-belə yollar fikirləşir. Amma, məsələn, mən Türk Dünyası İşlətmələri Fakültəsində oxumuşam da, yəni ki, İqtisad Universitetində. Orada rüşvət yox idi. Mən valideynimə gedib deyə bilməzdim ki, yəni, heç bir yol təklif eləyə bilməzdim. Yəni, ona görə də o fakültədə də rast gəlirdik biz. Valideynlər zəng elətdirdi falan. Dekan da türkəli idi. O deyirdi ki, o nə deməkdir? Yəni, tapışırıq nədir? Ki, vərəqdir, nə yazıb odur? Və heç bir kanal tapa bilmirdilər. Ona görə nə qədər tələbə pervod deyirlər. Yəni ki, köçürüldü başqa, belə deyək, fakültələrə. Çox sağ ol, təşəkkür edirəm. Şəfiqə, İdeya Yaz Klubunun üzvüyəm. Sualım sizədir. Bildiniz ki, rüşvətlə bağlı ümumiyyətlə mövzu açıldı burada ki, tələbələrin müəllimlərə rüşvət verməsi və yaxud müəllimin rüşvət alınması. Bildirmək istəyirəm ki, biz tutaq ki, mən tələbəyəm, mən müəllimə pul verməsə, müəllim mənim qiymətimi yazmasa, mən imtihana buraxılmayacağam. Belə bir qanun var. Bəs yaxşı, biz rüşvətlə necə mübarizə edirik? Qanun deyəndə yazılmamış qanun var. Yazılmamış qanun var. Bəs bizə köməkli eləyin ki, biz də rüşvətlə mübarizə aparaq və rüşvət verməyək, imtihana da rahat girək, müəyyən balımızı da alaq, amma ki, rüşvət yığışdırılsın. Verim sizə. Neçə nəfərsiniz qrupda? 32. Deyək ki, bir qrupda 32 gənc varsa və bir rüşvət almaq istəyən müəllim varsa və siz hesab edirsinizsə ki, hələ də o bir müəllim bu 32 gəncdən daha güclüdür, sözünüzü bu məsələ mənim üçün bir az müəmmalıdır. Mən hesab edirəm ki, 32 gənc, tək bir müəllim yox, 10 rüşvət alan müəllim, elə 32 rüşvət alan müəllimlə mübarizə aparmaq üçün kifayət qədərdir. Söhbət nədən gedir? Biz indi nəyin müzakirəsini aparıq? Söhbət, sual budursa ki, təhsildə rüşvət pisdir yoxsa yaxşıdır? Əlbəttə ki, burada auditoriyada hər kəs deyir ki, bu pisdir. Əgər o mübarizə aparmağa qalxarsa, zəmanət haradadır ki, ona qarşı bir söz alınmayacaq, bu universitetdən kənarlaşdırılmayacaq. Biz böyük məmniyyətlə o xanımı müdafiə etməyə hazırıq hər zaman. Belə bir halla qarşılaşmışsınız, siz şəxsən qarşılaşmışsınız belə bir? Mən qarşılaşmışam. Müraciət eləmişsiniz hər hansı bir yerə? Müraciət eləmişik, amma bizə söz haqqı verilməyib. Ən azı universitetin rəhbərliyinə müraciət eləmişsiniz. Müraciət olunub, söz haqqı verilməyib amma. Necə müraciət olunub, koridorda müraciət olunub, yoxsa yazılı surətdə? Yoxsa acı o fikrimizi bildirmişik ki, auditoriyaya müəllim qiymət yazmır, mühazirədə deyilmir. Qalxıb deyiblər ki, bizim problemimiz deyil o. Əgər sizdə hələ də hesab edirsinizsə ki, müraciət etmişsiniz, amma o məktuba baxılmayıb və yaxud da o rektora çatdırılmayıb, əlbəttə ki, böyük məmniyyətlə elə günü sabah sizinlə bərabər gedək universitetə, konkret olaraq problem haradadırsa, hansı müəllim sizi narahat edirsə, hansı müəllimin sizə qarşı ədalətsizlik etdiyini hesab edirsinizsə, böyük məmniyyətlə bu məsələ ilə maraqlanaq. Amma bir məqamı da qeyd etmək istəyirəm ki, yəni mən bu xanımın misalından demirəm, ümumiyyətlə çox olub bizə belə müraciətlər. Müraciət olunur, məsələn biz deyək ki, hər hansı bir alim məktəbin daxili işlərinə o qədər də bələd deyilik. Deyirik ki, oldu, siz onda rəsmi müraciət edin. Bu rəsmi müraciətlə biz əldə rəhbər tutaraq, tək həmin universitet yox. Bugün korrupsiya qarşı mübarizə idarəsi var, bugün ali instansiyalar var, onlara bərabər mövzəli. Tələbə qədər yox, mənim adım olmasın bu məsələdə. Aydın, mən elə bilirəm ki, bunu yekunlaşdırmaq olar. Yeri gəlmiş ki, mətbuat olaraq da biz də sizə dayağıq. Əgər bu məsələn ardınca düşmək istəsə, biz də onu işıqlandırmağa hazırıq. Təşəkkür edirəm. Biz bayaqdan korrupsiyadan danışırıq. Biz digər məsələlərə toxuna bilərik. Çünki məsələ çoxdur. Gənclər barədə və onların problemlərindən danışırıq. Buyurun. Azər Abdullayev Texniki Universitetin məzunu.
Ceyhun müəllim çox düzgün vuruldu ki, 32 nəfər əgər bir ərizə məktubu yazsalar, mən sizi garanti edirəm ki, universitet rəhbəri həmin müəllimin belə deyək də, icabına baxacaq. İcabına bax. İkincisi, Havar müəllim şəxsən dəfələrlə bütün tələbələrə müraciət edib, deyir ki, mənim otağım bütün tələbələrin üzünə açıqdır. Mən heç arxaya əmin deyiləm. Mən heç əmin deyiləm ki, siz bir dəfə də Havar müəllimin qapısını tıqıldadaraq, Havar müəllim, mənim belə bir problemim var deyə müraciət etmiş. Bizi Havar müəllim qapısını tıqıldatmağa qoymurlar. Adını. Çox çox təşəkkür edirəm. Havar müəllim, xahiş edirək qəbul edin tələbələrinizi və öyrənin vəziyyət nədən ibarətdir? Mən, məsələn, bir neçə fakt deyim, elə sual fason bir söhbətə. Deməli, məsələn, Neft Akademiyasının rektoru var. O rektoru siz haradasa görsəz, mənə deyin, gəlin. Mümkün deyil, heç arada yoxdur. Məsələn, Bakı Dövlət Universitetinin rəhbəri parlamentə Ceyhun Osmanlı gedib onu görə bilər. Oradan başqa heç arada, yəni bəhsə giriblər. Məsələn, bu bir. İkincisi, siz deyirsiniz ki, tələbə gedir universitetə, bu universitetə oxumağa getmir. Bu gedir nəyə görə? Bu gedir ki, orada müəllimlərlə döyüşə çıxsın, ərizə yazsın, ərizə yazmaq üçün xüsusi treyninglər təşkilləyib, bəlkə tələbələr ərizə yazmağa gedək. Bütün gün işlərin güclərini atsınlar, müəllimlərə qarşı mübarizəyə başlasınlar, bunun üçün desant dəstələr yaratsınlar, xüsusi alfa qrupası tərəfindən təlim alsınlar. Yəni, müəllimlərə qarşı mübarizə getmir ki, tələbə gedir əsl olmaq. Yəni, bu tələbiyə biz deyirik ki, tələbə, sən ged ora, bir birlik yarat, bütün işi və gücü var. Belə şey olmaz ki, yəni, tələbənin məqsədi təhsil almaqdır. Tələbə həmkarlardır, təşkilatdır, nədir? O nəyədən ötürü yaranır? Məsələn, ATİ getirilər, nədən ötürü yaranıb? Onun məqsədi... Müqəddəs bir insan kimi baxmaqdır onun vəzifəsi. Hə, məqsəd həmin qeytilərin, belə deyək, tələbələrin problemlərini həll etməkdir. Çünki dünyanın hər bir yerində başa düşüblər ki, bütün hər kəsi, kütləni marifləndirmək mümkün deyil. Hər kəsi qanun əzbərətdirmək olmaz. QYT-lər, həmin o vətəndaş cəmiyyəti institutları, məsələn, bir rayonda bir icma. Bütün rayon əhalisinin maraqlarından çıxış eləyib, bir fikir irəli sürür və s. Üniversitetdə də ATQT-lər o işi görməlidir. Tələbələrin hamısını silahlandıran məriyə biz. Çox sağ təşəkkür edirəm. Xanım Yadigarlı Dalğa Gənclər Hərəkatının sədri. Əvvəlcə, biraz haşiyəyə çıxmaq istəyirəm. Mənə ən sevdirən faktorlardan biri o idi ki, keçən il bizdə Orxan Nəbiyev idi sədir və bu il o öz yerini yenilərə verdi və hər zamanda yenilərə dəstək durdu. Bu məni çox sevindirir. İkincisi, onu qeyd eləmək istəyirəm ki, son zaman baş verən prosesləri qıraqdan izlədikdə biz görürük ki, dünyada baş verən proseslərdə Azərbaycan gəncləri çox aktivdir. Məsələn, Xocalı soyqırımı günü bir çox xarici dövlətlərdə yürüşlər baş verdi. Gənclər burada ən aktiv idi, öndə idi. Son zamanlar ölkədə baş verənləri deyə bilərəm. Məsələn, bu yaxınlarda Suriyaya dəstək aksiyaları keçirildi. Bir çox beynəlxalq qurumlara burada məktublar ünvanlandı Dalğa Gənclər Hərəkatı tərəfindən. Sualıma keçmək istəyirəm. Ceyhun müəllimə sualım belədir ki, gənclər çox aktivdir, onlar fəaliyyətdədirlər və hamısının amalı, məqsədi belə baxanda birdir. Müəyyən narazılıqlar olsa da, onlar birlikdə addımlamaq istəyir. Məsələn, İrəli, Dalğa, Yus Club, digər təşkilatlar. Siz buraların nə vaxtsa Azərbaycan naminə, Azərbaycanın gələcəyi olan gənclər naminə və Azərbaycanın daha da yüksəyə qalxması naminə birgə fəaliyyətini görürsünüzmü? Yəni, belə bir şey ola bilərmi? Çox sağ ol, gözəl sualdır. Xanım tərəfindən çox gözəl bir sual və çox da gözəl bir cavab idi eyni zamanda. Çünki sual ondan ibarət idi ki, bizim üçün, hər birimiz üçün önəm, əhəmiyyət kəsb edən məsələlərdə Azərbaycan gənci birdirmi? Cavab özü verdi ki, birdir və cavabını əlavə olaraq bildirdi ki, o izləyib, məsələn, Xocalı soyqırımı, bir çox başqa məsələdə. Çünki Azərbaycan ideyasının iqtidari müxalifəti yoxdur. Azərbaycan hamımızındır. Azərbaycana sevginin iqtidari müxalifəti yoxdur. Və məsələn, siz qeyd etdiniz, sadə bir misalı verim. Xocalı soyqırımı günü İstanbul şəhərində 200 min insanın qatıldığı bir yürüş mitingi oldu. Həmin günü Bakıda da oldu. Və həm Bakıda, həm İstanbulda, həm dünyanın başqa yerlərində olan mitinglərdə həm Türkiyə insanı, həm Azərbaycan insanı iqtidarı və müxalifəti ilə qatılmışdı. Deyək ki, məsələn, mən Türkiyədə başqa hər hansı bir tədbir yadıma gəlmir son illərdə ki, hətta son 100 ildə ki, bütün siyasi partiyaların təmsilçiləri və bütün ideoloji baxışlara sahib olan insanlar bir
tədbirdə eyni sloganları səsləndirsinlər, Xocalıya ədalət desinlər və o cümlədən də Azərbaycanda müxtəlif ideoloji baxışları olan, müxtəlif siyasi düşüncələri olan insanlar. Və əlbəttə mümkündür, mümkündür və real həyatda öz həyatda öz əksini tutub. Mən yenə sizin fikrinizə qayıtmaq istəyirəm ki, Azərbaycanda müxtəlif yönlü iqtidar və müxalif yönlü gənclər təşkilatlarının bir yerdə olması mümkündürmü? Siz dediniz ki, bəli, Xocalı kampaniyasında bu mümkündür və bu baş verdi. Amma eyni zamanda bundan əvvəl, biraz əvvəl, deyəsən, Budapeştdə sizin bir forumunuz keçirildi. Gənclər qurultayı oldu və mən bildiyimə görə orada heç bir müxalif yönlü gənclər təşkilatı iştirak etmirdi. Nəyə görə? Birincisi, bizim deyəndə Azərbaycanın nəzərdə tutulduğu şey. Amma onlar da Azərbaycandır. Yəni bizim dediniz, yəni mənim deyil, Azərbaycanın gənclərinin bir tədbiri keçirilmişdi. Asayif nədir? Asayif xaricdə təhsil alan və məzun olmuş Azərbaycan gənclərinin beynəlxalq forumudur. Və o forumda mən bildiyim qədər hər hansı bir siyasi partiyaların gənclər birlikləri, hər hansı bir, yəni bu bir siyasi bir platforma deyil. Burada iştirak üçün sırf xaricdə təhsil almaq və yaxud da xaricdə bir universitetdən məzun olmaq bir kriteriya olaraq götürülürdü və Budapeştdə qeyd etdiyiniz forumda 27 ölkədə təhsil alan 250-dən çox gəncimiz iştirak edirdi və bunların da arasında, yəni ərizə formalarında şəxsən mən baxmışam, tanış olmuşdum və rast gəlməmişəm orada ki, siz hansı siyasi fikrin daşıyıcısısınız. Ciddi debatlar gedirdi orada. Orada deyək ki, məhz o platformanın elə məqsədi ondan ibarətdir ki, Asayifin xaricdə təhsil alan gənclər bir araya gəlsinlər və problemlərini birinci əldən aidiyyatlı şəxslərə çatdırsınlar. Məsələn, ona görə də o nazirlər o forumda iştirak edir, iş adamları iştirak edir, istər o gənclərin gələcək kariyera imkanı, istərsə bugünkü təhsil həyatlarında önəm daşıyan insanlar ona görə iştirak edir ki, birbaşa ünvanlasınlar fikirlər və deyərdim ki, çox kifayət qədər ciddi orada debatlar gedirdi və fikir alışverişlər gedirdi. Amma yəni, o forumda məsələn iştirak üçün bir siyasi, hər hansı bir siyasi kriteriya yox idi və hər cür siyasi fikrin daşıcıları var idi orada. Təşəkkür edirəm. Biz az sonra elə bu mövzunu davam edəcək, amma kiçik fasilədən sonra. Azərbaycanda ciddi bir problem odur ki, Azərbaycanda iqtidar-müxalifət ayrımı, yəni kifayət qədər hər sahəyə sirayət edib. Bunun iki səbəbi var. Yəni, bunu yalnız hakimiyyətin üzərinə atmaq da düzgün olmaz, yalnız müxalifətin üzərinə atmaq düzgün olmaz. Cəmiyyətdə bir tendensiya yaranıb. Bu tendensiya ondan ibarətdir ki, hakimiyyət düşərgəsində olan insanlar daha çox ehtiyat edirlər ki, mən tutaq ki, gələrəm, filan müxalif düşüncəli insanla bir yerdə çay içərəm və ya oturaram. Mənim üçün problem olar. Müxalifət düşərgəsində də olanların bir çoxlarında bu problemləri görmüşəm ki, mən eləyərəm bunu, sonra məni qınaq obyektinə çevirərlər. Məsələn, xain, nə bilim, satqın, harasa xidmət etməkdə ittiham eləyərlər. Ona görə, yəni, bunun təbii tərəfi budur. Yəni, insanlar özləri ehtiyat edirlər. O nə vaxtlarsa mövcud olmuş o face tipli, yəni müxtəlif qurumların bir yerdə toplaşması bugün də varmı, davam edirmi bu ənənə? Bunu biz Avropa hərəkatında tətbiq eləyə bildik. Azərbaycanda bu ənənə 2004-cü ildən var idi. Avropa Hərəkatı beynəlxalq bir qurumdur. Mərkəzi Brüsseldə yerləşir. Və Azərbaycan nümayəndəliyi təsis eləyəndə İrəli İctimai Birliyi də orada təmsil olunur. Orada Azərbaycan Tələbə Gənclər Təşkilatları Milli Şurası da iştirak olunur. Tələbə Təşkilatı İttifaqı da təmsil olunur. Milli Şura da təmsil olunur. ATGT də təmsil olunur. Müxalif düşüncəli, kifayət qədər müxalif düşüncəli gənclər də təmsil olunur. Ki, azadlıq, müsavat, onlardan da nümayəndələri gətirin, siz onları gətirə bilmədiniz. Dediniz ki, onlar mən olan yerdə olmayacaqlar, elə deyilmi? Azadlıq, yox, mən partiyalardı onlar və onların, mənim durub deməyim ki, gəlsinlər, mən oturum, onlar arxada otursunlar, fikir bildirsinlər filan. Buna, yəni onların vasitəli mən fikirlərin örgəndim və gördüm ki, mümkün olan bir şey deyil və sizə də səmimi şəkildə dedim ki, mümkün olmuş. Çox təşəkkür edirəm. Mən bu sual sizə vermək istəyirəm, Ceyhun, çünki siz qurultayda etdiyiniz çıxış kifayət qədər yadda qalan və fərqli bir çıxış oldu. Siz Əli Mərdan və Topçubaşovun və Məmməd Əmin Rəsulzadənin miras qoyduğu Azərbaycanın övladlarısınız.
Mən ümumiyyətlə bu adamların adını xatırlanmasını bir az əvvəl xarici bir ölkə nümayəndəsi Azərbaycana gələndə şahid olmuşam. Bu da Gürcüstan prezidentinin Azərbaycan parlamentinə etdiyi çıxış idi. Mənə maraqlıdır ki, nə dəyişib? Bilirsiniz necədir, Sevinç xanım? Birinci gərək bizdə hamının hər şeyi duyması üçün birinci media nümayəndələri dəyişsin. Çünki, məsələn, mən xatırlayıram... Hamısını öldürmək. Məsələn, bir misal verəcəm. Xeyr, bir misal verəcəm. Buta Palace'da, Buta Saray'da 2 il bundan öncə 28 may günü təşkil olunan ziyafətdə Azərbaycan prezidenti cənab İlham Əliyev özəlliklə Məmməd Əmin Rəsulzadənin adını xüsusi vurğu ilə qeyd etdi və onun Azərbaycan qarşısında xidmətlərindən bəhs etdi. Və bunu media nümayəndələri yetərincə çatdıra bilmirsə və o cümlədən mütəmadi olaraq bugün Azərbaycan hakimiyyətində təmsil olunan insanlar tərəfindən, məsələn, Akademik Ramiz Metsev tərəfindən yazılan kitablarda və Azərbaycanın siyasi, fəlsəfi, fikir tarixinə müraciətlərdə Məmməd Əmin Rəsulzadədən statlar gətirilir. Bu deyilir və dəfələrlə deyilir. Amma ümumiyyətlə, nə demək istəyirəm, bizim olanlara sahib çıxmalıyıq. Biz həm nizamimizə, həm füzulümüzə sahib çıxmalıyıq. Həm Nəsrəddin Tusimizə, həm Lütfizadəmizə sahib çıxmalıyıq. Həm Məmməd Əmin Rəsulzadəyə, həm Heydər Əliyevə sahib çıxmalıyıq. Çünki bunlar bizimdir. Və inanın ki, bütün başqa millətlər arzu edərdir ki, onların belə şəxsiyyətləri olsun. Hətta bugün bizi tənqid edən, hər hansı bir məsələdə olan xarici ölkə nümayəndələri bir qeyri-rəsmi hissəyə çıxan kimi özləri arzu edərdilər ki, və arzu etdiklərini bildirirlər ki, onların Bakı kimi bir paytaxt olsun, Bakı kimi bir şəhərləri olsun. Və bizə olan iradlar, ittihamların da əksəriyyəti qısqançlıq zəminində. Biz kimlərdən qorxmalıyıq? Biz qorxmalıyıq məhz Məmməd Əmin Rəsulzadə adı pərdəsi altında gizlənib bugün fəaliyyət göstərməyənlərə. Biz qorxmalıyıq Heydər Əliyev pərdəsi adı, əzəməti adı altında gizlənib bugün fəaliyyət göstərməyənlərlə. Və o insanlara ən böyük dəstək, o insanların ruhuna ən böyük etimad o ola bilər ki, onların arzuları gerçəkləşsin. O ideyalar o zaman reallaşa bilər ki, Azərbaycan işğalda olan torpaqlar azad olunsun. Azərbaycanın demokratik fikir tarixi hansı ki, Avropadan da, Amerikadan da daha öncə başlayıb. 18-ci ildə nə Avropada, nə Amerikada qadına səs vermək hüququ verilmirdi. Yəni, Azərbaycan böyük bir ənənənin üzərində qurur bugünkü demokratiyasını və bizi tənqid edənlər, istandığı üçün bizi tənqid edirlər. Çox sağ təşəkkür edirəm. Təşəkkür edirəm hər iki qonağımıza və hər iki auditoriya bugün bizimlə bir olduqları üçün. Bizim isə burada söhbətimiz başa çatır və mən həqiqətən də bu notlarla bitirmək istəyirəm ki, gəlin bizdən əvvəl olanları unutmayaq ki, bizim özümüz də unutmasınlar. Gələn cümə yenə birlikdə, sağ olun.